Müsahibi Milli Dövlətçilik Partiyasının başkanı Nemət Pənahlıdır. Turqut Ədin Demokratiyadan Tiranlığa kitabında sizin adınızda istinad edilibdir. Siz o dövrün iştirakçılarından olubsuz. Kitabda əks olunanlar reallığı əks etdirirmi? Mən demək olar ki, kitabı başdan ayağa oxudum və təsdiq edirəm ki, bəli, o dövrün siyasi mənzərəsini, Heydər Əliyev ilə bağlı fikirlərini çox geniş şəkildə yazıbdır və mən də qəbul edirəm ki, reallıqlar əks etdirir. Siz o dövrdə Gəncəyə gələn vaxtı, mən də Gəncədə olmuşam. Təbii ki, siz gələnə qədər Sürət Hüseynovun adamları Ayaz Mütəllibovun portretlərini qaldırmışdılar və şüarlar söylüyordular. Siz gələndən sonra həmin portretlər götürüldü. Səbəb nə idi? Danışıqlarda nə mövzu müzakirə olundu? Bilirsiniz, bugünə qədər mətbuatda müxtəlif səviyyədə hallandırılıb ki, o cümlədən Turqut Ərdoğan vurğulayıbdır ki, güya Nemət Pənahlı Heydər Əliyevin sifarişi ilə Sürət Hüseynovun Heydər Əliyevin arasında bir vasitəsi kimi rol oynayıb. Bunlar tamamilə yanlışdır. Mən Heydər Əliyev ilə ilk dəfə çox sərt və kəskin şəkildə münasibətimizdə belə deyək, narazılıq olub. Heydər Əliyev bütün variantlara əl atıb ki, mən Gəncəyə getməyim. Tam əksinə. Yəni, mənim Gəncəyə getməyimin qarşısını almaq üçün Heydər Əliyev bütün variantlara əl atıbdır. Ancaq mən qəti şəkildə etiraz eləmişəm, son olaraq bunu deyibdir ki, sən gedəcəksən, orada nəyə bilərsən, səni öldürəcəklər. Orada Surətin ətrafında, yəni narkomanlar var, Surətin Rus hərçi kəşfiyyatı var, sən gedib orada nə iş görəcəksən? Yəni, mən o vaxtı çox sərt şəkildə əslində özümü dediyim və ona da nəzərdə tutaraq ki, yəni tarixi şəxsiyyətlər, siz tutaq ki, mənim taliyimlə narahatsız, mən millətə lazım olan insanam. Əgər mən millətə lazım olan insan millətin bugünündə münasibətini bildirməlidir. Əgər bu ölkə dağılırsa, ordu Azərbaycan iki dənə döyüşən orduları qarşı-qarşıya qoyulubsa, hər gün torpaqlar işğal edilibsə, əgər belə bir vaxtda biz bir prosesə müdaxilə eləyib vəziyyəti dəyişməyəcəksə, siz kimə lazımsınız, mən kimə lazımam? Yəni, bir onunla vurğulan, razı deyiləm ki, yəni, güya məni Heydər Əliyevin ora göndərdiyi iddia edilir. Əslində, mən öz vicdanımın səsi ilə getmişəm. Bilirsiniz ki, həmin vaxtı mən türmədən təzə çıxmışdım. Yəni, Sürət Hüseynov sadəcə olaraq xəstəxanada, Sürət Hüseynovun adamı, yəni o vaxtı Müzamil Abdullayevin qardaşı Müzakir mənə təklif elədi ki, Sürət Hüseynov səni axtarır. Biz çoxdan səni axtarırdıq. Təbii ki, o vaxtı Sürət Hüseynovu küncə sıxışdırmışdılar, hakimiyyətlə qarşı duruma dayanmışdı və mən də cəbhə hakimiyyətində həbs edilən və siyasi təqiblərə məruz qalan insan olduğuma görə təbii ki, o da bir danışıqlarda nə danışdınız? Mən bu vəziyyətdə getdim Gəncədə hadisələri gördüm. Hadisələri Sürət Hüseynovun atasının 40 atası rəhmətə getmişdi və həmin mərhələdəki mənə təklif eləyəndə ki, Gəncəyə getmək Sürət Hüseynovunla görüşmək lazımdır. Mən Gəncəyə getdim. Kim təklif elədi? Dedim də Müzamil Abdullayevin qardaşı Müzakir. Müzakir təklif. Təsadüfən biz xəstəxanada görüşdük. Və mənə bildirdi ki, Sürət Hüseynov səndən görüşmək istəyir. Bəli, başa düşdüm. Bəs Heydər Əliyevlə münasibətləriniz necə idi? Deyirəm də. Heydər Əliyevlə biz təbii ki, 90-cı ildən sonraki Heydər Əliyev Moskvadan gəlib deputat seçilmişdi. Və bu uzun bir söhbətin mövzusudur. Mən onu kitabımda yazmışam. Təxminən ay yarım bizim aramızda Heydər Əliyevlə mənim aramda söhbət getmişdi. Konkret olaraq qısa desək, Heydər Əliyevin o görüşün məqsədi o idi ki, mənlə əməkdaşlıq eləsin. Mən də bir mənalı şəkildə ona bəyan eləmişdim ki, necə ki, o Komünist Partiyasının üzvüdür, mənim ondan heç bir formada əməkdaşlığım ola bilməz. Və o yalnız və yalnız o vaxt mən Heydər Əliyev ilə əməkdaşlıq edərəm ki, Heydər Əliyev Komünist biletindən imtina eləsin və bir mənalı şəkildə bəyan eləsin ki, Azərbaycanda gedən milli azadlıq mübarizəsini dəstəkləyir. Və həqiqətən də o məlum Heydər Əliyev ki, o part bileti atandan sonra parlamentdəki çıxışı, məlum çıxışı mənim təkidimdən sonra baş veribdir. Və Heydər Əliyev part bileti atandan sonra və bəyan edəndən sonra ki, o da Azərbaycanın müstəqilliyinin tərəfdarıdır, Milli Azadlıq Hərəkatının dəstəkləyir. Ondan sonra bizim Heydər Əliyevlə münasibətlərimiz olmuşdu, dəfələrlə görüşmüşdü, siyasi respublikada baş verən hadisələri müzakirə edirdik. Gəncədə nə söhbət etdiniz? Gəncəyə getdim, Gəncəyə gedərkən demək olar ki, Sürət Hüseynovun təkrirində atasının dəfn hüzürü idi.
Sürət Hüseynov mənim çox yüksək səviyyədə qarşıladı, görüşdük, söhbət elədik, üzr yerindən sonra çıxdı. Demək olar ki, bütün o hərbi düşərgələri gəzdirdi, məni göstərdi durum. Sürət Hüseynov gileylənirdi ki, mən burada müharibə aparmışam, mən döyüş aparmışam və mən yüzlərlə silahdaşlarım döyüşdə həlak olubdur. Yəni, mən bütün varımı, dövlətimi qoymuşam, döyüş aparam. Bunlar da məni xain elan ediblər. Mənə məlum olan odur ki, siz gələndən sonra Ayaz Mütəllibovun portretləri yığışdırıldı. Bax, mənə bu məqamı izah edin, görüm. Nə danışdınız ki, Sürət Hüseynovla siz gələn günü o Ayaz Mütəllibovun portretləri yığışdırıldı? Biraz siz mənə elə gəlir ki, şişirdirsiniz. Mən təbii ki, Sürət Hüseynovla Respublikada baş verən siyasi vəziyyəti müzakirə elədik. Təkrar edirəm, Sürət Hüseynov əsasən özünə qarşı olan haqsızlıqlardan danışırdı. Xalq cəbhəsinin onu məhv etməyə planından danışırdı. Sürət Hüseynovu başa düşürdü ki, onu aldadıb burada həbs eləmək istəyirlər. Konkret olaraq Sürət Hüseynovun məlumatı bu idi ki, Sürət Hüseynovu öldürmək istəyirlər, məhv eləmək istəyirlər. Və Sürət Hüseynovla da mən görüşdüm, söhbət elədik, geniş şəkildə söhbət elədik. Və Sürət Hüseynovla söhbət eləyəndən sonra mən gəldim Bakıya. Qayıtdım Bakıya. Bakıda Etibar Məmmədovla görüşdük. Bu Azərbaycanda yaranmış siyasi vəziyyətlə bağlı müzakirələr elədik və sonra mən getdim Naxçıvana. Naxçıvanda Heydər Əliyevlə də görüşdük. Təkrar edirəm, bayaq dediyim kimi Heydər Əliyev mən ümumi izah elədim ki, burada qarşı durma yaranıbdı. Burada Azərbaycanın iki ordusu, yəni mənim şəxsən bu gündən nöqteyi nəzərim belədir ki, Azərbaycanın ən vətənpərvər övladları Dağlıq Qarabağda Erməniyə qarşı konkret döyüşlərdə iştirak edən insanlar idi. Onun müəyyən qismi tutaq ki, Etibar Məmmədova inanırdı, müəyyən qismi Nemət Pənahlıya inanırdı, müəyyən qismi Sürət Hüseynova inanırdı, müəyyən qismi Ələmşaha inanırdı. Yəni mənim görüşüm buydu ki, təkrar edirəm, burada vəziyyət nə idi Gəncədə? Demək, bir tərəfdən hökumət qoşunları, bir tərəfdən də Sürət Hüseynovə tabi olan qoşunlar Azərbaycan ordusu üz-üzə dayanmışdı. Nəmət bəy, başa düşüləndir, vaxtımız çox qısadır. Ona görə xahiş edirəm, qısaca, yəni, Heydər Əliyevlə Naxçıvanda nə danışdınız? Mən Heydər Əliyevlə vəziyyəti izah elədim ki, burada qarşı-qarşıya durub, Azərbaycan iki ordusu qarşı-qarşıya durub. Və bəyən elədim ki, bunların mənim görüşüm budur ki, Sürət Hüseynovla bunlar toqquşacaqlar, bunlar toqquşsalar Sürət Hüseynov bunları çevirəcək. Yəni, bu hakimiyyətdə nə o ağıl, nə o qabiliyyət, nə o cəsarət yoxdur ki, bu toqquşmadan bu hakimiyyət qalib çıxmayacaq. Mənim təklifim o idi ki, Heydər Əliyev də açıq şəkildə mövqeyini bəyan eləsin. O vaxta qədər Heydər Əliyev faktik olaraq iki başda oyun oynurdu. Yəni, mövqeyini bəyan eləmirdi, özünü cəhbən. Mən kəskin şəkildə münasibət bildirdim ki, Heydər Əliyev də buna münasibət bildirsin. Heydər Əliyev buna münasibət bildirməkdən imtina elədi və mənim də Gəncəyə getməyimə mani olmağa çalışdı. Bayaq ki, dediyim kimi ki, güya mən gedəcəm Gəncədə, neyinəyəcəm, orada Rusiya hərbi kəşfiyyatının rolu var, orada Ayaz Mütəllibovun adamları, Sürətin ətrafında güya narkomanlar var, cinayətkar qüvvə var, mən gedib orada nə edəcəm? Mən də təkrar edirəm, bir daha vurguladım ki, əgər bu ölkə dağılandan sonra, bu ölkə qan içində boğulandan sonra sən kimə lazımsan, mən kimə lazıram? Mən gedirəm Gəncəyə. Nə razılığa gəldiniz? Razılığa gəldi ki, o razılığa gəlmədik. Faktiki olaraq Heydər Əliyev təkrar edirəm, mənim Gəncəyə getməməyim üçün bütün təkidlər elədi ki, mən Gəncəyə getməyim. Amma getdiniz. Mən isə bəyan elədim ki, mən indiyə qədər sizinlə əməkdaşlıq etdiyim üçün peşmanam və sizin sözünü artıq bir daha mənim Naxçıvana dəvət eləməyim, mən gedirəm Gəncəyə. Vəziyyəti bacaracağım, dəyişəcəm. Bacarmayacam da, indi nə olacaq, olacaq. Yəni, bu cür Heydər Əliyevlə narazılığına mən getdim Gəncəyə, təkrarın getdim Gəncəyə. Mən artıq Gəncəyə gedəndə, Gəncədə ordu qarşı-qarşıya durmuşdu, təkrar edin. Sürət Hüseynovun. Valla, tarix indi dəqiq yadımda deyil, çünki mən o kitabda yazmışam. Yəni, ikinci dəfə Gəncəyə getdim. Demək olar ki, Sürət Hüseynovunu atasının... Televiziyada da çıxış eləmişdi. ...hüzüründən sonra ikinci dəfə Gəncəyə getməyimdir. Tarix dəqiq yadımda deyil. Artıq o vaxt idi ki, Fəhmin Hacıyevin rəhbərliyi ilə hökumət ordusu Gəncəni mühasirəyə alırdı. Daxili qoşunlar. Daxili qoşunlar Gəncəni mühasirəyə alırdı. Yəni də həmi ordu birləşmələri var idi, həmi daxili qoşunlar var idi. Qabil Məmmədovuna əsasən rəhbərlik eləyirdi Fəhmin Hacıyev. Mingəçevir yaxınlığında mövcud olmuşdu. Mən burada bütün variantı əl atdıq. Açığı deyir ki, indi Sürəti hamı günahlandırır. Sürət onda ehtiyat eləyirdi. Yəni Sürət hökumətlə toqquşmaya getməkdən ehtiyat eləyirdi. Qısa olaraq mən cəhd elədim ki, Fəhmin Hacıyevlə görüşüm, Qabillə görüşüm və bunlara çatdırım ki, burada qardaş qırğınına yol vermək olmaz. Hələ bunlar mənə ultimatum göndərdilər ki, gör Sürəti məhv eləyəndən sonra sənin başına oynasacağıq. Qazaqlı Alik ən azı ölməyib, şahiddir.
Mən Qazaqlı Alik ilə görüşə bildim. O vaxtda təbii ki, Xalq Cəbhəsi nümayəndəsi kimi, Xalq Hərəkatında iştirak etmiş adam kimi hakimiyyətlə əlaqəsi var idi. Qazaqlı Alikə dedim ki, Alik, burada buna imkan vermək olmaz ki, bu qan tökülsün. Burada qardaş-qardaş qırğını yaransın. Demək, Alik də mənə söz verdi ki, hökumət nümayəndələri, sonuna qoy yekunlaşdım da, Alik ilə də razılaşdıq ki, Alik hökumət və həmincilə çalışsın, görüşsün, əsas bu qarşı durmanı ortadan qaldıraq. Alik də gəldi ki, bunların gözü yeri göyü görmür, bunlar sözü eşitmədilər. Ondan sonra mən Surət Hüseynovla razılaşdım, həqiqət budur. Surət Hüseynovla razılaşdım ki, mən şəxsən vasitəsi kimi, burada çıxış eləyirəm, Əbülfəz bəylə səni görüşdürürəm və sənin bu qarşı durma qarşısı alınsın. Sürət Sönov öz yavəri ilə, belə deyək, o vaxt adı yadımdan çıxıbdır, ən yaxın adamı ilə maşını demək olar ki, verdi, mən gəldim Bakıya ki, Əbülfəz bəylə görüşüm. Və Əbülfəz bəylə görüşüm və məqsəd də o idi ki, orada hökumət ilə bu qarşı durma götürülsün, Sürət Hüseynovla Əbülfəz bəy görüşdürülsün və mən öz tərəfimdən Sürət Hüseynova qarantiya verdim ki, mən sənə söz verirəm ki, sənin nə tutulmağın, nə öldürməyə imkan verməyəcəm mən şəxsən. Mən demək gecə saat təxminən 1 idi, 2-nin yarısı idi, Sürət Hüseynovun verdiyi şəxsi maşından biz gəldik, çıxdıq Bakıya. Bakıda gəldik, təbii ki, bu məni qoydu evimdə, razılaşdıq ki, saat 9-da bu gələcəkdi, məni götürəcəkdi, gedəcək prezident aparatına, mən Əbülfəz bəylə görüşməyə cəhd edəcəm. Təxminən namaz vaxtı idi, bu qapının zəngi çalındı, mən qapını açdım, qapını açanda gördüm oğlan, həmin məni gətirən Sürətin yaxın adamı. Və bu mənə bəyan elədi ki, bəs gecə qırğın olubdu, Gəncəyə hücum eləyiblər, Gəncədə artıq qırğın olubdu, vəziyyət gərgindir. Beləliklə demək bir daha, bugünə qədər də o mənim əleyhimə əsas hallandırırlar ki, orada artıq mənim qaynatamda evdə də artıq burada yayılmışdı, hələ bilinmirdi ki, Gəncədə kim kimi qırıbdı. Yəni, belə deyək də, qalib kimdir, qeyri-müəyyən idi. Beləliklə mən təkrar qayıtdım Gəncəyə. Həmin oğlanın bir yerdə, mənim onda qaynatam imkan vermirdi ki, mən qaydam, məcbur elədi ki, mən üzümü qırxım et olmasa gedim. Yox, söhbət sizdən getmir, bilim, hadisə bu, əsl həqiqət budur. Bəli, Gəncəyə qayıtdınız və sürətlə danışdınız. Artıq mən Gəncəyə qaydanda, hökumət tərəfindən getirilən qoşun əsir tutmuşdu. Gəncədən demək olar ki, artıq hakimiyyət qoşunu darmadağın edilmişdi. Bakıdan gedən nümayəndələr Sülhəddin Əkbərov, İxtiyar Şirinov, bunlar Sürətin adamları tərəfindən girov götürülmüşdü, həbs edilmişdi. Və bütün Gəncə basar, yəni Qazax Tovuzdan ta Yevlağa qədər bütün cəbhəçilər tutub doldurulmuşdu hərbi qərargahlara. Və hərbi qərargahlara. Yəni bunların məqsədi, o fikri vurğuluyuram ki, bunun 10 dəqiqəli. Son yarım dəqiqə. 10 dəqiqəli. Yəni burada məqsəd o idi ki, Gəncə hadisələrində belə bir plan var idi ki, parlament Gəncədə çağırılır, Ayaz Mütəllibov, Sürət Hüseynov elan edilir prezident, Ayaz Mütəllibov gəlir başnazir, nəsə bu cür əməkdaşlıq edilir. Təbii ki, mən bunun yanlış olduğunu Sürətə inandırdım. Və buna imkan şey eləmədi. Sonrakı proseslərdə yenə deyirəm, bu 10 dəqiqədə ifadə ediləcək məsələ deyil. Olur. Yəni, bunun mən ən azı Neymət Pənahlı kimi dəfələrlə bunu müraciət eləmişəm ki, bu hadisələrə, tarixə, həqiqətlərə aydınlıq gətirmək lazımdır. Şayələrlə, böhtanlarla yox, faqlarla bu hadisələri araşdırmalıdır və bugünə qədər bunu araşdırmaqda heç kəsin marağı yoxdur. Çox sağ olun, studiyamıza gəldiyiniz üzrə görə təşəkkür edirəm. Bugünkü müsahibim Milli Dövlətçilik Partiyasının başqanı Neymət Pənahlı idi. Sağ olun.